Vadi çıxa paça. Bacı, gör. Oğra şərəfsiz. Vadi çıxa paça. Sən mənim qardaşlarımın şəhidi orada, suqa. Öz mi şapata istəyirəm yes. Sən qapelə belə istəyirəm. Ha, vurayım bunu. Stelmin. Təzdən başladın? Повторяем по очереди. Все громкие. Карабах, Азербайджан. Карабах, Азербайджан. Карабах, Азербайджан. Карабах, Азербайджан. Ты тоже? Карабах, Азербайджан. Карабах, Азербайджан. Карабах, Азербайджан. Карабах, Азербайджан. Карабах, Азербайджан. Азербайджан дилин кашан билир. Билирсен Азербайджан дилин. Что? Азербайджан дилин билирсен. Сендир он. Təkrarlə, bəhtən qışqır, denən oğuz uşaqları. Dalışın, dalışın. Denən oğuz uşaqlarına eşq olsun. Denən, denən oğuz uşaqlarına eşq olsun. Dönə oğluşun. He, oğuz uşaqlarına, oğuz. Oğlu uşaqlarına. Eşq olsun. Eşq olsun. Təkrar. Abisiniz, abisiniz. Davay, smatrin. Davay, skajı Qarabağ, Azərbaycan. Uzaqdan, uzaqdan. Qarabağ, Azərbaycan. Hoppa. Qarabağ Azərbaycan. Yaşasın Beyləqan. Yaşasın Beyləqan. Yaşasın Beyləqan. Demən ki var olsun Sabrabad. Var olsun. Var olsun. Sabrabad. Yenə Qarabağ Azərbaycandır. Demən ki famil salam. De famil salam. Sənin Laçında nə işin var? Demizəm Latın kimindir? Şərəfsizlər də nə bilmirlər də nə? Ne? Andir bacı. Hop. Yanla. Tamla bacı. Hala. Ha. Şərəfsiz bir kişi bəndə.